Ələməyi cuşəsi. Ələməyi cuşəsində uşaqların konstruktiv qabiliyyətləri, praktik bacarıqları, işə maraqları, işin öhdəsindən gəlmək üçün hazırlıqları, qabiliyyətlərini qiymətləndirmə bacarığı və işi mümkün qədər yaxşı etmək istəyi, güclü, daha sabit, daha zərif və daha dəqiq inkişaf edir. İş prosesində uşaqlar ən sadə texniki qurğularla tanış olur. Bəzi alətlərlə işləmək bacarığını əldə edir və material, iş obyekt və alətlərlə diqqətli olmağı öyrənirlər. Ələməyi cuşəsində əşyalar düzgün yerləşdirilməli, əl çatan olmalı və uşaqların yaşına uyğun, estetik və rəngarəng dizaynlı, gün üçün təyin edilmiş mövzuya uyğun olmalıdır. Həmin fəaliyyətlər üçün resursların vəsait avadanlıq mövcudluğu vacibdir. Cuşənin məzmunu, tikiş maşını və müxtəlif növ parça. Resurslar, çit, kətan, yun, drab, velvet, flanel, ipək və s. Cuşənin məzmunu, fumitura. Düymələrin müxtəlif növləri, saplar, muncuqlar, lentlər, kleyeva, qarmaqlar, yapışdırmalar və s. Cuşənin məzmunu, albomlar, resurslar, qadın geyimləri, qış geyimləri, bayram geyimləri, adi günlərdə zərif geyimlər, məktəb forması, parça nümunələri. Cuşənin məzmunu, didaktik oyunlar, resurslar, gəlinciyin geyindirilməsi, gənc moda dizayneri, müxtəlif dövrlərin modası.